Ve selamu aleyke ya Resulallah. Ve Aleyküm selam ve rahmetullahi ve barakatuh. Ya Resulallah, beni rahat edilen suallar var. Buyur, eyleş. Ya Resulallah, isteyirəm insanların en biricisi olun. Hər zaman təcviyəcani olan Allahdan qorx. Ya Rasulullah, istəyirəm Allahın xüsusi bəndələrindən olum. Onda gecə gündüz Quran oxu. Ya Nabi, istəyirəm qəlbim işıqlı olsun. İnsan gərək ölümünü unutmasın. Ya Peyğəmbər, istəyirəm həmişə Haqqın rəhmətində olum. Allahın xalqına hörmət et. Ey peyğəmbər, istəyirəm düşmənlərdən mənə zərər dəyməsin. Hər zaman Allah'a təvəkkül elə. Ya Resulullah, istəyirəm insanların gözündə xəyır olmuyub, onların gözündən düşməyim. Gərək pəhrəscar olasam. İstəyirəm ki, ömrüm uzun olsun. Qoha məqrabədən xəbər ver sələyih rəhmet Ya Peyğəmbər istəyirəm ruzum çox olsun. Hər zaman dəstəmazlı ol. Ya Peyğəmbər istəyirəm cəhənnəm odunda yanmayım. Sən gerək gözümü və dilimi bağlayasan. Ya Rasulullah mən günahlarımı necə yüğə bilərəm? Onda sən bir çarə halında tövbə elə sarəsiz, əbatsız ağlayan tək. Ya Rasulullah, mən necə ən ağır adam ola bilərəm? Çalış, heç şeysən, heç bir şey istəmə. Ey peyğəmbər, istirəm ismet pərdəm getməsin. Onda başqalarının ismet faydəsini necə ermən? Qaba ilə yəvarlarına toxunma. Ey Allah peyğəmbəri Nəc etdim ki, qəbrim evi məni sıxmasın və qəbrim geniş olsun. Onda gərək həmişə surəylə məcəh oxumaqda olasın. Ya Rasulullah, nə edim ki, varım dövlətim çox olsun. Hər gecə surəy vəqəni oxu. Ya Rasulullah, istəyirəm səwah qiyamət günü əmin-amanlı olum. Şam vaqifən namazlar arasında zikr-i ilahi et. Ya Peyğəmbər, istəyirəm namazda Allahı tapım və həmişə onun huzurunda olum. Gərək sən də sətimaz alarkən çox diqqətli olasan. Ya Rasulullah, nə edim ki, xüsusilərdən olum? Onda sən gərək işlərində doğru və düzgünlüyü öndə tutasan. Ya Rasulullah İstəyirəm əməl kitabımda yaxşı və xeyirli əməllərim olsun. Onda ana və atana yaxşılıq edər. Ya Resulullah, şükür olsun Allah'a ki, bizə hidayət üçün sizi göndərdi. Və çox şadam ki, istədiyim suallara cavabları tapdım.